Birleşmiş Milletler Təşkilatının İnsan Hüquqları Komitəsinin 142-ci sessiyası çərçivəsində 22-23 oktyabr tarixlərində mülki və siyasi hüquqlar haqqında beynəlxalq paktın icrası ilə əlaqədar Fransanın milli hesabatı dinlənilib. Bundan sonra bir sıra təşkilatlar Fransada insan hüquqlarının kobud şəkildə pozulmasına dair faktlar irəli sürüblər. BMT-nin İnsan Haqları Komitəsinin sədri müavini José Manuel Santos Paye Fransanın müstəmləkəçilik siyasətini ifşa edən tutarlı iddialar və faktlarla çıxış edib. Yeni Kaledoniyada yatırılmış ixtişaşların başlıca səbəbi 2024-cü ilin may ayında Fransada ortaya çıxan layihələrdir. BMT-nin İnsan Haqları Komitəsinin sədr müavini José Manuel Santos Paez'in fikrincə, Numea sazişinin tamamilə yenidən nəzərdən keçirilməsini nəzərdə tutan layihələr Yeni Kaledoniyada yerli əhalinin reaksiyasına səbəb oldu. BMT rəsmisi qeyd edib ki, bu ərazilərdə baş verən zorakılıqlar Numea sazişində dəyişikliklər və müstəmləkədən azad olma prosesində irəliləyişin olmaması ilə bağlıdır. 2024-cü ilin may ayında Numea sazişinin müddəalarına baxmayaraq, hansı ki bu razılaşma konstitusiyaya əsaslanan və hakimiyyətin Fransadan Yeni Kaledoniyaya tədricən ötürülməsini nəzərdə tutan bir sənəddir. Milli Assambleya Yeni Kaledoniyanın seçici korpusunun genişləndirilməsi lehinə səs verdi. Bu dəyişikliklərə etiraz olaraq minlərlə kanak nümayişçisi səfərbər oldu və bu islahatların yerli xalqın nümayəndə institutları ilə əvvəlcədən sərbəst və məlumatlı şəkildə məsləhətləşmədən həyata keçirildiyini tənqid etdi. BMT rəsmisinin sözlərinə görə hakimiyyət orqanları tərəfindən kifayət qədər dialoq qurulmaması səbəbindən həmin tarixdən etibarən şiddətli qarşıdurmalar baş verir. Fransız hökumətinin asayişi bərpa etmək üçün böyük hərbi qüvvələr göndərməsi, prosesdə güc tətbiqinin həddən artıq olması ilə bağlı çoxsaylı iddialar ortaya çıxardı. Kanak nümayişçiləri və hüquq mühafizə orqanlarının əməkdaşları arasında qarşıdurmada bir neçə nəfərin ölümü və çoxsaylı yaralanmalar qeydə alındı. TikTok sosial şəbəkəsi 14 gün bloklandı. Nümayişlərə qarşı cavab repressiv xarakter daşıyıb. Komitəyə daxil olan məlumatlara görə ən azı 11 nəfər güllələnərək öldürülüb. 169 nəfər yaralanıb, təxminən 1700 nümayişçi həbs olunub. Onların bir qismi hətta Fransa metropoluna göndərilib. İnsan hüquqları müdafiəçilərinin, xüsusən də kanak təşkilatlarından da həbslərin olduğuna dair iddialar var. BMT rəsmisinin fikrincə qeydə alınan zorakılıq hallarının ciddiliyi, habelə ölən və yaralananların sayı xüsusilə narahat edicidir. BMT rəsmisi yalnız Yeni Kaledoniya deyil, həm də Fransız Polineziyası kimi müxtariyyəti olmayan ərazilərdə yaşayan yerli xalqlarla aparılan iştirak və məsləhətləşmə prosesləri barədə məlumat verilməsini də tələb edib. José Manuel Santos təkcə bunlarla da kifayətlənməyib. Fransa daxilində müxtəlif sahələrdə insan hüquqlarının pozulmasına dair məsələlərə aydınlıq gətirilməsini də istəyib. Pərvin Muradzadə, ATV Xəbər.